Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'ın halk artisti Ramiz Novruz'la vida mərasimi keçirilir. Modern az haber verir ki, mərhumun evinde təşkil olunan vida mərasiminde aile üzvləri, sənət yoldaşları ve ictimaiyyət nümayəndələri iştirak edirlər. Qeyd edək ki, Akademik Milli Dram Teatrının aparıcı aktyoru, xalq artisti Ramiz Novruz gecə saatlarında dünyasını dəyişib. Allah rəhmət eləsin.